Düz 30 il Laçın həsrəti ilə yaşayan gənc şair Seyid Malik Laçına qovuşmaq arzusu ilə yazdığı Gəlirəm şeirini sizə təqdim edirəm. İlk həsrətim, son istəyim ay Laçın, Ayaq yalın dağ aşmağa gəlirəm. Ürəyimdə yuvalanıb giləylər, Bircə-bircə danışmağa gəlirəm. Neçə ildir mələr mənəm, mələr sən, Nə çəkmişəm, necə deyim biləsən, Bizdən sonra nələr gördün, nələr sən, Necə dözdün, soruşmağa gəlirəm. Şükür, açdı şanlı ordum yolunu, Üz bozardı, tökmə qara dolunu, Ağrın alım, Qolunu aç, qolunu, qol boyunda sarışmağa gəlirəm. Az gəzmədim ayaz vuran çölləri, İlıq olmur qəribliyin yerləri, Arda qoyub qaçqın, köçkün illəri, Xoş gününlə, Yarışmağa gəlirəm. O uşağam, sən yadına sal məni, Aldı, getdi, bir yumrulmuş yol məni, Ana yurdum, ağuşunu al məni, Torpağına qarışmağa gəlirəm. Qol boyunda, Sarışmağa gəlirəm, sarışmağa gəlirəm.